İnşallah axırda sual-cavab eləyərik. Bismillah, başlayaq. Salam olsun. Deməli, biz sizə 55 PV ilə 275 PV-nin fərqini izah eləyəcəyik. Burada qeyd olunub, 55 PV ilə başlayanda, yəni 170 manatlıq paketdir. 170 manatlıq paketlə başlayanda şirkət sizə 500 manatda voucher verir ki, məhsulları 50% endirimlə ala biləsiniz. Kupon malları və PV malları da təbii ki, 50% endirimləndir. Burada referal verir 0, yəni heç nə vermir. Binar verir 5%. Xətt bonusu verir 26 manat. Bu nə deməkdir? Misal üçün sizsiz. 2 nəfər qeydiyyat elədiniz 170 ilə. Yəni, normal düşüncədir də, özünüz 170 ilə girəndə sizin nəfərlər də təbii ki 170 ilə girəcək. Bu da eləyəcək 55 PV, 55 PV. Burada sizə şirkət 2 qazanc verir. 1, 2. Binar 5%, 2 xətt bonusu. Və başqa şirkətlərdən üstünlüyü odur ki, bizdə xətt bonusu verir binardan əlavə. Yəni çarpaz yarandı, binar alırsınız 5%. Plus da əlavə olaraq bir dənə də xətt bonusu verir 26 manat. Bu manat olaraq verir. Cəmi təxminən 30 manata yaxın pul eləyir. İndi növbəti mərhələyə keçəcəm. 720 də izah eləyək. Burada siz özünüz 720 ilə girəndə, yəni 275 PV bərabərdir 720 manat. Şveytsariya naboru və sair verilir məhsullar və var 850 manat, bu da 275 PV verir. Elə bil ki, 5 dənə 170 manatı eyni anda vuranda 275 PV eləyir. Yəni 1-ə 55-də, 55-i 5-ə vururuq. Siz 275 ilə 2 nəfər qeydiyyat oldu. Burada verir sizə 1 referal 5%, burada referal yox idi. 2 binar 10%, burada 5% idi. 3 xətt bonusu 142 manat. Burada 26 manat idi. Burada cəmi alırsınız 230 manat. Fikir verin, eyni əziyyətdir. Burada 30 manat, burada 230 manat. Sonra davam eləyək. Deyək ki, bir nəfər bu qeydiyyat elədi, sizin gətirdiyiniz adam 275 ilə misal çəkmişik, elə davam eləyək 275 ilə. Bu da 275 ilə gətirdi. Bu mərhələdə şirkət sizə verəcək bir dənə binar, yəni 44 manat, 10% binardan verdiyinə görə biz onu necə hesablayırıq? 275 PV-ni vururuq 5%-a, cavab alınır 13 nöqtə, orada qəpik də var, 13.60 olmalı səhv eləmirəmsə. Və onu da vururuq 1.70-ə bizim kursa da, dollar kursuna. Eləyir 23 nöqtə neçə, qəpik də var və ondan çıxırıq 5% şirkətin komissiyası. Cəmi 22 manat eləyir. Yəni bu deməkdir ki, 2 dənə referalınızdan gəlir 22 manat, eləyir 44, bundan da 44, bundan da 142.